Mehdi müəllim bizim rayonunun ən qabacıl, ən dəyərli müəllimlərindən biridir. O, tədris etdiyi fənnin əsaslarını şagirdlərə öyrətməklə yanaşı, eyni zamanda rayonumuzun tarixi, onun etnografiyası ilə məşhur olur və onun bu sayədə ərsəyə gətirdiyi əsərlər rayonun bütün əhalisi tərəfindən, bütün ziyalıları tərəfindən sevilir və çox qiymətlənir. Mehdi müəllimin məşhur olduğu bu iş rayonumuz üçün çox əhəmiyyətlidir. Mehdi müəllimə qədər mən deyərdim ki, rayonumuzun tarixi, onun etnografiyası ilə məşhur olan bir insan olmayıb. Mehdi müəllim öz təşəbbüsü ilə bu işə qoşulub və mən deyərdim, çox böyük nailiyyətlər əldə edib. Onun əvvəllər buraxdırdığı iki kitab rayonumuzun ənənələri, onun tarixi, onun adət ənənələri ilə bağlı çox gözəl fikirləri hamı tərəfindən qəbul edilir və ona bu kitabı oxuyanlar Mehdi müəllimə öz minnətdarlığını bildirirlər. Bu günlərdə Mehdi müəllim daha bir kitabı, bir deməli İnan adı povesti işıq üzü görüb. Mən Mehdi müəllimi bu kitabının da buraxılmasına qədər təbrik edirəm. Bu gün də Mehdi müəllimin 50 yaşı tamam olur. Bu 50 yaş çox böyük yaş döyü, amma onun keçdiyi həyat yoluna baxdığa görür ki, Mehdi bu 50 ili boş keçirməyib. Öz eli üçün, obası üçün, cəmaatı üçün, rayon üçün çox böyük işlər görür. Ona görə də Mehdi müəllimin 50 yaşı rayonumuzda belə hamı tərəfindən qeyd olunur. Və bu günlərdə rayon tədbiri keçirəcəyini, mən o tədbirdə özüm iştirak edə bilməyəcəm, çünki bu günlər bizdə qəbul deyildi, amma bizim yoldaşlar həmin tədbirdə iştirak edəcək və mənim təbrikimi, fəxri fərmanımı Mehdi müəllimə çatdıracaq. Mən Mehdi müəllimə üzümü tutub deyirəm, Mehdi müəllim, sən bu 50 yaşın mübarək olsun, 100 yaşayasan, qalan ömrü də yenə də əvvəlcə necə eylüyə, obaya həsr edəmişsən, qalan ömrü də elinə, elimizə, obamıza həsr edəsən, rayonumuzun tarixini daha yaxından, daha ciddi tədqiq edəsən və öz yeni əsərləri ilə rayon zamanatımızı sevindirəsən. Mehdi müəllim, 50 yaşın mübarək olsun, sənə uzun ömür, sağlığı və apardığın o dəyərli işlərdə müvəffəqiyyətlər arzu edir.